Xətai Sənət Mərkəzində Dəbli Ol Moda Festivalı keçirilib. Azərbaycan Respublikasının Prezidenti yanında Gənclər Fondunun dəstəyi ilə keçirilən festival gənc rəssam Əfşan Əsədovanın təşkilatçılığı ilə reallaşıb. Tanınmış incəsənət nümayəndələrinin qatıldığı moda festivalında 9 modelyerin bir-birindən fərqli kolleksiyaları nümayiş olunub. Mövzum Carmen, müasir zamandakı Carmen'dir. Mən üstünlüyü ona verirəm ki, mənim modellərimin üzərində olan parçalar xüsusilə özümə məxsusdur. Batika və xüsusi vasitələrlə onları mən kağız formasına çevirmişəm. İştirak etdiyim kolleksiya Muza adlanır. Latif Kərimovun xalçalarından, onun yaradıcılığından ilhamlanıb bu kolleksiyanı ərsəyə gətirmişəm və bu cür kolleksiyaları bizim üçün, yəni təqdim etmək üçün, üzə çıxartmaq üçün təşkilatçı dəstəyə, Əfşan Əsədovaya öz təşəkkürümüzü bildiririk. 5 geyimdən ibarət kolleksiya. Kolleksiyam həsr olunub məşhur Holland rəssamı Vincent van Gogh-un rəsm əsərlərini və onun həyatına. Gördüyümüz kimi birinci paltarda onun avtoportretini əks etdirmişəm. Geyimlərdə eyni zamanda onun məktublarından və eskizlərindən də istifadə eləmişəm. Bundan sonra onun şəklənən badam əsəri, süsənlərlə arıl mənzərəsi, günə baxanlar tarlası və Aylı Gecə məşhur rəsm əsərində mən rəssamın üslubunu əl işi ilə bildirməyə çalışmışam. Hansı ki, o qabarıq fırça zərbələrindən istifadə edir. Təqdim olunan maraqlı geyim kolleksiyaları münsiflər heyəti tərəfindən dəyərləndirilib. Sonda modelyerlərə diplom və sertifikatlar verilib. Lamiyə Mustafayeva, Şakir Qurbanov, Əfqan Poladlı, Azərtac.